Rusya bir ayda 16 binden çok hərbiçisini itirib, Zelenski. Bir aydır devam eden Rusya-Ukrayna müharibəsində Rus ordusunun 16 bin canlı qüvvəsini itirdiyi bildirilir. Reaksiya TV haber verir ki, Ukrayna Prezidenti Vladimir Zelenski müharibənin 31-ci günündə açıklamada bunu deyib. Rusya itkiləri 16 bin nəfəri keçib. Əsgərlərimiz Rusiyanın hücumlarının qarşısını alaraq Rusiya rəhbərliyini sadə və məntiqli bir fikrə yönəldir. Biz danışmalıyıq. Təcili, ədalətli və nəticə yönümlü danışmalıyıq. Ukrayna Baş Qərargahı isə bir gündə Rusiya ordusuna aid daha 42 hərbi maşının məhv edildiyini bildirib. Açıqlamada məhv edilən maşınlar arasında 3 təyyarə, 3 pilotsuz uçuş aparatı və 8 tankın olduğu qeyd edilib. Ukrayna Baş Nazirinin müavini Irina Vereshchuk isə son sutkada 2 humanitar dəhlizin fəaliyyət göstərdiyini və bu dəhlizlər vasitəsilə 7331 Ukraynalının təhlükəsiz bölgələrə təxliyə edildiyi bildirilib.